Salam əziz şagirdlər, 100-cü testdən davam edirik. İlkincə qeyd etmək istəyirəm ki, əgər cümlədə tabeli bağlayıcılar varsa, when, on the, ifsa, əgər unless, əgər yox, yəni if-notə bərabərdir. As soon as kimi, before, after, till, until kədər. Yəni biz bu tabeli bağlayıcıları görürüksə, mütləq biz zamanı uzlaşdırmalıyıq. Deməli, bu bağlayıcılardan sonra ya indiki sadə zaman gəlir, ya da keçmiş sadə zaman gəlir. İndiki bitmiş Keçmiş bitmiş, will gələcək zaman, would keçmişə nəzərən gələcək biz götürə bilmərik. E, deməli, zaman uzlaşmasında qaldıqda isə, əgər bu bağlayıcılardan sonra indiki sadə zaman gəlsə, biz onu indiki sadə zaman, yəni indiki zamandan və ya da gələcək sadə zaman will-dən uzlaşdıra bilərik. Əgər keçmiş sadə zaman gəlsə, biz onu keçmişlərlə uzlaşdırmalıyıq. Deməli biz C və E variantına qaldıq desə biz artıq baş cümləyə baxırıq. Didn't keçmiş sadə zaman. Təbii ki, keçmiş sadə zamanda mütləq keçmişdən uzlaşdırmalı olacaq C variantı left. 101 yenə biz when-dən sonra left keçmiş sadə zaman görük. Təbii ki, uzlaşdırmalıq keçmiş zamandan olacaq A variantı took. Take took, yəni qaydasızdır kökündən dəyişibdi. Take indi ki sadə zaman, have been taken indi ki bitmiş davamlı zaman, am taking indi ki davamlı zaman, have taken indi ki bitmiş zaman yanlışdır. 102 ago keçmişdə adı zaman təbii ki biz burada götürəcəyik T variantı were lost. A will gələcək, are, have, are indiki zamandır, yanlışdır. Deməli all his documents were lost a long time ago. Onun bütün sənədləri uzun müddət əvvəl, yəni itdi, keçmişdə adı zamanı məçənövündə verilibdi. 103 deməli biz vendən sonra will had götürmürük. Cavab D variantı arasında qalmışıq. Keçmişdə adı və indiki adı zamanı arasında. Artıq nə etmərik zaman uzlaştırmalıyıq. Ven nənəvəli will gələcək zaman uzlaşdırı, indiki sadə zamandan e variantı. 104 19th century 19-cü əsr keçmiş sadə zaman was built b variantı. This old bridge was built in the 19th century. Bu qədəm 19-cu əsrdə tikildi, yəni keçmiş sadə zamanın məcəh növündə verilibdi. 105 demək last year keçmiş sadə zaman was made a variantı. This beautiful car was made in Japan last year. Keçmiş sadə zamanın məçul növündə verilibdi. 106. Last lesson keçmiş sadə zaman olacaq, E variantı was explained məçul növdədir. 107. Last month keçmiş sadə zaman, E variantı was signed. Məçul növdə verilibdi. Biz 8-ci testə baxırıq. Deməli mən də qeyd etmək istəyirəm ki, keçmişdə ardıcıl baş vermiş hərəkətlər keçmiş sadə zamanda olur. Yəni biz hər iki tərəfdə keçmiş sadə zaman götürməliyik. Çünki cümlənin bir mübtədədi var. Max friends, yəni hər iki xəbər bir mübtədəyə aiddir və burada and bağlayıcısı görək, deməli ardıcıl baş vermiş hərəkətlərdir. Keçmiş sadə zamanda götürəcək olacaq A variantı. And Sandy Max friends went to his place and talked to him. Bazar günü Mike-ın dostu, dostları onların mənzinə gəldi və onunla danışdı. Deməli, hərəkət ardıcıl baş veribdi. Ocaq keçmiş sadə zaman A variantı. 109. Last year keçmiş sadə zaman was broad. C variantı məcəl növdə verilibdi. 110. Next meeting, yəni gələcək sadə zaman. Burada ocaq will A variantı. 111. Validan sonra was biz keçmişgörü təbii ki biz bu bağlayıcılardan sonra yani tabeli e, bağlayıcılardan sonra biz nə etməliyik? Zamanı uzlaşdırmalıyıq. Was uzlaşacaq keçmişdən olacaq B variantı. 112 ago keçmiş sadə zaman. Təbii ki burada olacaq B variantı was painted. The ceiling was painted just a few years ago. Keçmiş sadə zamanın məçul növündə verilibdir. 113 last century keçmiş sadə zaman. Burada olacaq E variantı was rebuilt. The church was rebuilt last century. Kəsə keçən əsr yenidən tikildi. Məcəh növdə verilibdir. 114. Deməli biz if-dən sonra təbii ki will, had çıxırıq, yanlışdır. Artıq nə etməliyik? Baxmalıq zamanı uzlaşdırmalıyıq. Biz baş cümlədə will gələcək zaman görük, onu da biz indiki zamanın uzlaşdırmalıyıq, A variantı. If the letter is posted tomorrow. Yəni indiki sadə zamanın məcəh növündə verilibdir. 115, yəni biz bura tomorrow görüb e, yəni will götürə bilmərik. Yəni siz aldanmayın, çünki if-dən sonra indiki zaman gəlir və o gələcək zamandan uzlaşır. 115-ci testə baxırıq indi də biz. Ven-dən sonra təbii ki has will götürmürük. Yanlışdır. Və artıq biz a, e, d variantı arasında qaldıq. Desə nə etməliyik? Zamanı uzlaştırmalıyıq. Ven-dən əvvəl biz başçımızda left keçmiş zaman görürük, onu da biz keçmişdən uzlaşdırmalıyıq, olacaq A variantı. The agreement was signed müqavilə imzalandı məcun növdədir. 116-cı testə baxırıq. Deməli biz yenə after, yəni verb keçmiş zaman görürük, keçmişdən uzlaşdırmalıyıq B variantı. The contract was signed müqavilə imzalandı, yenə keçmiş sadə zamanın məcun növdə verilibdir. Yəni cansız olduğuna görə contract, yəni müqavilə cansız olduğuna görə biz onu məcun növdə götürürük. 117-ci testə baxırıq. Deməli tomorrow gələcək zaman will A variantı. 118-ci testə baxırıq. Yesterday keçmiş zaman were D variantı. 119-cu testə baxırıq. Last keçmiş zaman. Təbii ki biz burada götürəcəyik E variantı. Was demonstrated sadəcə olaraq məçul növdə verilibdi. 120. Ümumiyyətlə qeyd etdik ki, yəni biz ikinci tərəfdə when-dən sonra, yəni when-dən sonra ikinci tərəfdə biz deməli will, will götürmürük. Yanlışdır. Biz 1 2 4 variantlar arasındadır. Qaldıqda isə artıq nə etməliyik? Zamanı uzlaşdırmalıyıq. 1 doğrudur. Finish indiki sadə zaman, will gələcək zaman uzlaşır. 2 doğrudur. Went, finished hər, iki, hər ikisi də keçmiş zamanda uzlaşır. Doğru olacaq D variantı. 4 yanlışdır. Finished finished keçmiş sadə zaman, will gələcək zaman uzlaşmır. 121. Yenə biz when-dən sonra, yəni ikinci tərəfdə will çıxırıq, yanlışdır zaman uzlaşdırmalıyıq. Bir doğrudur. Went, heard hər ikisi keçmiş zamanda uzlaşır. 2 doğrudur. Will, hears, e, yəni gələcək zaman, indiki sadə zaman uzlaşır. Doğrudur. 5 yanlışdır. Will gələcək, heard keçmiş, uzlaşmır. Olacaq burada 1, 2 C variantı. 122-də yenə biz if-dən sonra ikinci tərəfdə hadn't, won't, won't yanlışdır. Çünki ya indiki sadə zamanda keçmiş zaman gəlməlidir, keçmişdə tədric zaman gəlməlidir. D və variantı arasında qaldıq desə zamanı uzlaşdırmalıyıq. Doesn't indiki sadə zaman olduğuna görə biz onu gələcəyə uzlaşdırmalıyıq. D variantı. Didn't, doesn't, yəni keçmiş, gələcək uzlaşmır, yanlışdır. 123. Biz yenə yəni, V-dən sonra, e, yəni biz e, baxaq burada will yanlışdır, çıxırıq. Has çıxırıq. A və D variantı arasında qaldıq desə uzlaşmaya baxırıq. Offers indiki sadə zaman, refused keçmiş zamanı uzlaşmır. Burda olacaq D variantı. Hər iki tərəfdə keçmiş sadə zaman. 124 yenə yəni, biz V-dən sonra deməli has will yanlışdır, çıxırıq. Digər variantlarısa uzlaşdırmalıyıq. Comes indiki sadə zaman, fly indiki sadə zaman doğrudur. İki yanlışdır. Came keçmiş sadə zaman, fly indiki zaman uzlaşmır. Beş doğrudur. E, yəni comes indiki sadə zaman, will gələcək zaman uzlaşır. Olacaq 1, 5 B variantı. 125-ci təzdə baxırıq. Yenə biz after the ikinci tərəfdə təbii ki biz have had yanlışdır, çıxırıq çünki gəlmir indiki bitmiş zaman, keçmiş bitmiş zaman gəlmir bu bağlayıcılardan sonra. Deməli, digər variantları isə biz uzlaşdırmalıyıq. Will complete indiki zaman, gələcək zaman uzlaşır. Doğrudur. 2 yanlışdır. Çünki join indiki sadə zaman, completed keçmiş sadə zaman uzlaşmır. 3 doğrudur. Joined keçmiş sadə zaman, completed keçmiş sadə zaman uzlaşır. 1, 3 C variantı. 126-cı testə baxaq. Yenə biz after dem, təbii ki, ondan sonra biz will had yanlışdır çıxır deməli 1 doğrudur. Takes indiki zamanı will gələcək uzlaşır. Took keçmiş sadə zamanda becomes, yəni burada indiki sadə zamanda uzlaşmır. Burada olacaq 3. Took became 1, 3 burada olacaq variantımız, E variantı. Hər ikisi də keçmiş sadə zamandadır. 127 yenə biz while-dan sonra, yəni burada ə, yəni bitmiş zaman götürə bilmərik, yanlışdır. Va zaman uzlaşmalarına baxmırıq. Mütləq zaman uzlaşdırmalıyıq are verb indiki keçmiş uzlaşmır, were are indiki keçmiş uzlaşmır, have verb indiki keçmiş uzlaşmır olacaq E variantı. Yani. Were were hər iki tərəfdə ə, keçmiş zaman your parents were here while you were out. Sən çöldə olanda sənin valideynlərin burada idi. 128-ci testə baxaraq yenə yəni, biz vaiddan sonra yenə yəni, bu tərəfdə sadə zaman götürməliyik. Deməli biz burada have been yanlışdır, çıxırıq vər zaman uzlaşdırmalıyıq. Were ar uzlaşmır. Are were have were uzlaşmır. Burda olacaq D variantı. The children were at the zoo while you were at work. Sən işdə olanda uşaqlar zoorpakda idilər. 129-cu testə baxırıq. Deməli biz yenə də if-dən sonra təbii ki, burada won't won götürmürük. B, C, D variantı arasında qalmışıq. Artıq uzlaşdırmalıyıq. Don't indiki sadə zaman, mis understood keçmiş sadə zamanda uzlaşmır. Don't indiki sadə zaman will gələcək uzlaşır. Olacaq burada C variantı. D variantı yanlışı. Didn't keçmiş sadə zamanda mis understood-dan indiki sadə zamanda uzlaşmır. 130. Yenə də if-dən sonra biz won't, won't yanlışı çıxırıq. Uzlaşmaya baxmalıyıq. Didn't keçmiş, do indiki uzlaşmır. Didn't keçmiş r indiki uzlaşmır burada olacaq D variant. Don't indiki sadə zaman will gələcək zaman uzlaşır. 131 yenə biz burada when-dən sonra will will yanlışdır çıxırıq. Uzlaşmaya baxmalıyıq. Has had uzlaşmır. Got keçmişdadi zamanda qaydasızdı, yəni kökündən dəyişibdi. Let's indiki sadə zaman uzlaşmır, burada olacaq C variantı. Gets will let indiki sadə zaman uzlaşıb gələcək sadə zamana. 132 when-dən sonra biz təbii ki deməli burada birinci tərəfdə has will will yanlışdır. Çıxırıq. İki variant arasında qalmışıq. B və E variantı arasında. Deməli, burada olacaq B variantı lives indiki sadə zaman, will gələcək zaman uzlaşır. E variantı yanlışdır niyə? Çünki left keçmiş sadə zaman, shouts indiki sadə zaman uzlaşmır. Deməli, E variantı yanlışdır. 133-cü testə baxırıq. Yenə biz burada V-dən sonra birinci tərəfdə təbii ki has will will yanlışdır çıxırıq. C və D variantı arasında qaldıq desə uzlaşmaya baxırıq. Finished keçmişdə hadisə zaman. Has gone indiki bitmiş zaman, uzlaşmır. Burda olacaq C variantı. Finished went her iki tərəf keçmişdə sadə zamandır. 134. Deməli yenə biz when-dən sonra, yəni burada birinci tərəfdə will yanlışdır, has yanlışdır çıxırıq. A və E variantı arasında qaldıq desə uzlaşmaya baxmalıyıq. Burda olacaq A variantı came began Hər iki tərəfdə keçmiş sadə zaman uzlaşır. E variantı yanlışdır. Comes indiki sadə zaman, yəni burada keçmiş sadə zamandan uzlaşmır. 135. Deməli biz yenə ifdən sonra, yəni burada will yanlışdır. Çıxırıq. Has missed, yəni bitmişdə mə yanlışdır. Çıxırıq. C və E variantı arasında qaldıq desə uzlaşdırırıq. Misses indiki sadə zaman, wont gələcək zaman. Uzlaşdırılacağı C variantı. E variant yanlışdır. Yəni indiki sadə zamana keçmiş sadə zaman uzlaşmır. 136 yenə biz if-dən sonra təbii ki burada won't, won't, hasn't yanlışdır. Çıxırıq. B və E variant arasında qalmışıq. Doesn't indiki sadə zaman, will gələcək uzlaşır. Olacaq B variantı. E yanlışdır. Doesn't indiki sadə zaman, mist keçmiş sadə zaman uzlaşmır. 137 yenə biz when-dən sonra will, has, will yanlışdır. Çıxırıq. B və C variant arasında qalmışıq. Artıq uzlaşmaya baxırıq. Kim keçmiş sadə zaman has put indiki bitmiş zaman uzlaşmır. Burada olacaq C variantı. Kim keçmiş sadə zaman put, keçmiş sadə zaman uzlaşır. Biz nə bilirik ki put keçmiş sadə zamanda çünki Mike üçüncü şəxsinin təkində əgər indiki sadə zaman olsaydı put s qəbul edərdi. Etməyib, deməli keçmiş sadə zamandadır. 138 yenə yəni biz venndən sonra, yenə yəni burada deməli will götürmürük, yanlışdır. Uzlaşmaya baxmalıyıq. Deməli Baxaq, burada start keçmiş zamanda zaman has indiki bitmiş. Start keçmiş zamanda zaman will gələcək uzlaşmır. B və D variantı arasında qaldıqsa, biz burada götürəcək D variantı niyə? Çünki starts burada indiki zamanda şad, amma keçmiş zamanda. Jack üçüncü şəxsin təkində əgər şad eskabulət sədi indiki zamanda olardı. Etməyib, deməli keçmiş zamanda. Olacaq D variantı. 139-cu testə baxırıq. Deməli biz yenə də when-dən sonra, yəni burada will had has yanlışdır çıxırıq. B və D variantı arasında qaldıqsa isə uzlaşmaya baxırıq. Returned keçmişdir. Həmin zaman have gone indiki bitmiş zaman. Uzlaşmır. Burada olacaq D variantı. Returned, went hər ikisi də keçmişdir. Uzlaşır. 140 yenə biz V-dən sonra, yəni burada had, e, has, yəni will yanlışdır çıxırıq. İndiki bitmiş, keçmiş bitmiş, gələcək olmaz. B və D variantı arasında qaldıq desə biz artıq uzlaşmaya baxırıq. Heard keçmiş sadə zaman, has run indiki bitmiş zaman. Uzlaşma burada olacaq D variantı. Hər ikisi də keçmiş sadə zamandadır. 141-ci testə baxırıq. Deməli, ə, yenə biz burada if-dən sonra, yəni burada will, will yanlışdır. Çıxırıq. A və C variantı arasında qaldıq desə uzlaşmaya baxırıq. Encourage indiki sadə zamandadır, felt keçmiş sadə zamandadır. Uzlaşmır. Burada olacaq C variantı. 142. Yenə biz if-dən sonra, yəni birinci tərəfdə will yanlışdır, çıxırıq. Digər variantlarda isə uzlaşmaya baxmalıyıq. Delayed delivers, yəni burada indiki sadə zamanı got, keçmiş sadə zamanda uzlaşmır. Deməli, burada olacaq D variant, indiki sadə zaman uzlaşıb will gələcək zamanın doğrudur. Keçmiş zaman have got, yəni indiki zaman uzlaşmır, yanlışdır. 143. Deməli biz when-dən sonra, yəni ikinci tərəfdə təbii ki biz has Will yanlışdır. Çıxırıq çünki gəlmir o zamanlar. E, digər variantlarımız sizə uzlaşmaya baxmalıdır. Burada olacaq e, demo reached, greeted. Hər ikisi keçmiş sadə zaman doğrudur. Reached indiki sadə zaman, will gələcəyin uzlaşır. Burada olacaq 1C variantı. 4 yanlışdır niyə? Çünki reached keçmiş sadə zaman, have indiki bitmiş zaman uzlaşmır, yanlışdır. 144-cü testə baxırıq. Yenə biz while-dan sonra, yəni ikinci tərəfdə təbii ki, have yanlışdır. Çıxırıq. Uzlaşmaya baxmalıyıq. Deməli burada olacaq A variantı traveled keçmiş zaman, did keçmiş zaman uzlaşır. B variantı yanlışdır. work keçmiş, have indiki uzlaşmır. C yanlışdır. travel indiki did keçmiş uzlaşmır. E variantı travel indiki had keçmiş uzlaşmır, yanlışdır. 145-ci testdə baxırıq, yenə biz while-dan sonra, yəni ikinci tərəfdə təbii ki, have yanlışdır, çıxırıq, çünki bitmiş zaman gəlmir uzlaşmaya baxmalıyıq. Stay keçmiş sadə zaman, did keçmiş sadə zaman uzlaşır. B variantı stay keçmiş have indiki, stay indiki did keçmiş, stay indiki had keçmiş uzlaşmır. Burda olacaq variantımız A variantı. 146-cı testə baxırıq. Yenə biz burada when-dən well sonra, yəni ikinci tərəfdə təbii ki, sadə zamanlar götürməliyik. Artıq uzlaşmaya baxmalıyıq. Yəni hamsa sadədir. Sadəcə uzlaşmaya baxmalıyıq. Verb mit burada olacaq. D variantı. A variantı, yan, B variantı yanlışdır. Niyə? Çünki ar was indiki keçmiş uzlaşmır. Has verb uzlaşmır. Is verb uzlaşmır. Had are uzlaşmır. Yanlışdır. 147-ci testə baxırıq. Yenə biz burada will-dən sonra, yəni bu e, ikinci tərəfdə will, will yanlışdır. Has been yanlışdır. Çıxırıq. Burada olacaq A variantı. 148-ci cəsdə baxırıq. Yenə biz venndən sonra, yəni ikinci tərəfdə wont, won't hasn't been yanlışdı çıxırıq. B və D variantı arasında qaldıq desəniz uzlaşmaya baxırıq. Isn't indiki zaman, slept keçmiş zaman uzlaşmır. Burada olacaq B variantı. Sleep, isn't hər ikisi indiki zamandır. 149-cu testə baxırıq. Lasande keçmiş sadə zaman, təbii ki, biz burada keçmiş zaman götürməliyik ki, would-i variantı. Have been indiki bitmiş, will gələcək, will have, yəni will gələcək have been bitmiş, are indiki yanlışdır. 150-ci testə baxırıq. Deməli biz yenə when-dən sonra, yəni buradan will had will yanlışdır çıxırıq. Artıq uzlaşmaya baxmalıyıq. Deməli finishes indiki sadə zaman, uzlaşır will gələcək zamandan olacaq A variantı. D variantı finishd, keçmiş sadə zaman. Goes indiki sadə zamanı uzlaşmır. 151, yəni burada biz birinci tərəfdə will has yanlışdı çıxırıq. Artıq nə etməliyik? Uzlaşdırmalıyıq. Learns indiki sadə zaman, had keçmiş uzlaşmır. Learnt keçmiş sadə zamandır. Will gələcək uzlaşmır. Burada olacaq D variantı. Learns indiki sadə zaman, will gələcək zamana 152 ki, deməli biz burada yenə də nə görürük? E, deməli if-dən sonra, yəni ikinci tərəfdə biz təbii ki will yanlışdı çıxırıq. Digər variantlarsa uzlaşdırmalıq. Təbii ki biz birinci səhvdə next Sunday gələcək zaman görürük, o da olacaq A variantı. Gələcək sadə zamanda uzlaşıb, indik sadə zamandan da doğrudur. Ümumiyyətlə was, do, did, is uzlaşmır, yanlışdı. 152 153-cü testə baxırıq. If-dən sonra, yəni ikinci tərəfdə biz hadn't went, won't, won't Hadn yanlışdır. Çıxırıq. Burda olacaq D variantı. Don't take indiki zaman will miss gələcək zamanının uzlaşıbdı. They will miss the train if they don't take a taxi. 154-cü testə baxırıq. Mətlə qeyd etmək istəyirəm ki, əgər cümlədə ardıcıl baş vermiş hərəkətlər varsa, biz keçmiş sadə zaman götürməliyik. Çünki cümlənin bir mübtədası var Tom. Yəni hər üç hərəkət Tom-a aiddir. Deməli biz baxırıq burda olacaq variantımız C variantı. Tom waited a long time. Tom uzun müddət e, gözlədi. Then he a little sonra biraz düşündü and ran after them və onlardan sonra qaçdı. Deməli onun gözləməyi, düşünməyi və qaçmağı ardıcıl baş verib. Deməli hər üçü də keçmiş sadə zamanda olub, olacaq C variantı. 155-ci sualda baxırıq. Deməli biz yenə if-dən sonra, yəni ikinci tərəfdə wont yanlışdı çıxırıq. Ə, digər variantlarda qaldıqda isə uzlaşmayacaq. Ar voz uzlaşmır. Went is uzlaşmır olacaq E variantı. Yəni will is indiki sadə zaman uzlaşıb gələcək sadə zamanla. 156-cı testə baxırıq. Deməli biz yenə də bu endən sonra, yəni burada will yanlışdır, çıxırıq, had çıxırıq, uzlaşdırmalıyıq. O, olacaq A variantı. Came keçmiş, told keçmiş uzlaşır comes indiki sadəcə mənd told e, keçmiş zaman uzlaşmır. came keçmiş, will gələcək uzlaşmır. 157 yenə biz birinci tərəfdə ifdən sonra will-ləri çıxırıq, uzlaşdırmalıyıq. came keçmiş, have indiki uzlaşmır. come indiki had e, keçmiş uzlaşmır. Olacaq E variantı. Come indiki will gələcək. 158. Deməli yenə biz when-dən sonra, yəni ikinci tərəfdə will yanlışdı çıxırıq, uzlaşdırmalıyıq. melts indiki sadəcə zaman traveled keçmiş sadə zaman uzlaşmır. Melted keçmiş sadə zaman travel indiki sadə zaman uzlaşmır. Burada olacaq variantımız D variantı. Meals indiki sadə zaman uzlaşıb gələcək gələcək sadə zamandan. 159-cu cəzə baxırıq. If, yəni biz ikinci tərəfdə won't, hadn't, won't yanlışlıqla çıxırıq. Uzlaşmaya baxmalıyıq. Does indiki sadə zaman, was keçmiş zaman uzlaşmır olacaq E variantı. Does will 160 next month gələcək zaman, təbii ki, biz burada A və B variantı arasında qaldıqda isə artıq uzlaşmaya baxmalıyıq. Gələcək sadə zaman uzlaşdır, indiki sadə zaman olacaq A variantı. Hop, keçmiş sadə zamanda will gələcək zamandan uzlaşmır. 161-ci testə baxırıq. E, deməli, yenə biz if-dən sonra təbii ki, birinci tərəfdə will yanlışdır çıxır. Rings indiki zamanın uzlaşır gələcək zamanı. Burada olacaq A variantı. Rang keçmiş tells indiki uzlaşmır. Rang keçmiş bu il gələcək uzlaşmır. 162. Deməli biz venndən sonra, yəni birinci tərəfdə will yanlışdır, çıxırıq. Digər variantlarımıza baxırıq. Lookd keçmiş will gələcək uzlaşmır. Looks indiki had keçmiş uzlaşmır. E, deməli burada olacaq B variantı. C variantı yanlışdır niyə? Çünki looks have, yəni indiki zaman uzlaşır, amma He üçüncü şəxsin tək oluna görə have yox has olmalı idi, yanlışdır. 163-cü testə baxaraq, yenə biz birinci tərəfdə təbii ki has, will, will yanlışdır. Çıxırıq, uzlaşmaya baxmalıyıq. Did keçmiş, miss indiki uzlaşmır olacaq. D variantı does will uzlaşır. 164-cü testə baxırıq. Yenə biz if-dən sonra təbii ki will yanlışdır. Çıxırıq. A variantı yanlışdır. Rains indikative past state keçmiş uzlaşmır. Rain keçmiş will gələcək uzlaşmır. Burda olacaq D variantı. Rains will. 165-ci testə baxırıq. Deməli biz yenə bu indən sonra, yəni ikinci tərəfdə had will have yanlışdır. Çıxırıq. Digər variantlara qaldıqda isə artıq uzlaşma etməliyik. Ümidlə yenə D və E yəni, variantı qaldıqda isə tərcüməyə baxırıq. These shoes are too small for you. Bu ayaqqabılar sənin üçün Hədnən artıq balacadır. They will hurt you when you walk. O, sən gəzəndə onlar səni incidəcək. Yəni bura tərcümə olacaq D variantı. Biz E variant götürə bilmərik çünki məna baxımından düzgün gəlmir. E, bu ayaqqabılar sənə hədnən artıq balacadır. Onlar səni incidib sən indi gəzirsən, artıq tərcümə ilə uyğun gəlməyəcək. 166-cı testdə baxırıq. Yenə biz venndən sonra, yəni burada will will yanlışdır çıxırıq uzlaşmaya baxmalıdır. God keçmiş, will gələcəyi uzlaşmır. God keçmiş have indiki uzlaşmır, olacaq de variantı. Went god hər ikisi keçmiş sadə zamandır, qaydasızdır, kökündən dəyişiblər. 167 if, yəni biz ikinci tərəfdə təbii ki will yanlışdır çıxırıq. 2 variant arasında qalmışıq. Deməli biz burada zaman uzlaşdırmalıyıq. Atent indiki sadə zaman, had keçmiş bitmiş uzlaşmır olacaq D variantı. İndi kiçəldilmiş zaman uzlaşıb, gələcək sadə zamandan. 168. If-dən sonra biz will, will yanlışdır. Çıxırıb uzlaşmaya baxmalıyıq. Were will uzlaşmır. Yanlışdır. Digər variantlara qaldıqda isə artıq baxırıq tomorrow gələcək zaman, təbii ki biz burada götürəcəyik D variantı. Were, was were keçmişdi, yanlışdır. 169. Yenə biz if-dən sonra təbii ki birinci tərəfdə will Hə, yanlışdır çıxırıq. Digər variantlarımız qaldıqda isə artıq uzlaşdırmalıyıq. Were keçmiş try indiki, are indiki tried keçmiş uzlaşma nə olacaq? C variantı. Are will. 170 yenə biz ifdən sonra, yenə yəni, birinci tərəfdə will, will yanlışdır çıxırıq. Were keçmiş wont gələcək. Were keçmiş e, don't indiki uzlaşma nə olacaq? A variantı. D variantı. Are indiki wont gələcək uzlaşır. 171 vəndən sonra təbii ki biz burada will has yanlışdır çıxırıq. Belə D variantı arasında qaldıq desə uzlaşmaya baxmadı. Kim keçmiş, will gələcək uzlaşmır olacaq D variantı. Melted keçmiş, kim keçmiş. 172 yenə biz if-dən sonra təbii ki burada will yanlışdır çıxırıq. Uzlaşmaya baxırıq. Is və was uzlaşmır olacaq A variantı. 173-cü testə baxırıq. Deməli yenə biz when-dən sonra, yəni birinci tərəfdə will will yanlışdır çıxırıq arrived keçmiş will gələcək uzlaşmır. Arrives indiki, showed keçmiş uzlaşmır ocaq e variant. Arrives indiki uzlaşıb will gələcək zamanla. 174 yenə biz when-dən sonra yenə birinci tərəfdə had will yanlışdır çıxırıq. A və E variant arasında qalmışdıq. Uzlaşmaya baxırıq. Came keçmiş, have indiki uzlaşmır olacaq A variantı. Came keçmiş, uzlaşıb did not keçmişlə. 171 175-ci testə baxırıq. If-dən sonra biz təbii ki will yanlışdır, çıxırıq. Happens indiki uzlaşır və will gələcəklə doğrudur. Happened keçmiş have indiki uzlaşmır. Happened keçmiş mid indiki uzlaşmır. 176. If-dən sonra təbii ki biz will yanlışdır, çıxırıq. Uzlaşmaya baxmalıyıq. Deməli biz burada baxırıq. Is e, ilə had uzlaşmır. If Everything is all right. Əgər hər şey yaxşı olsa, Nick will start a new job next month. Yəni Nick gələn ə, ay işə başlayacaq, yəni gələcək sadə zaman olacaq. Will e variantı. 177-ncisindəsə baxırıq. Deməli, set keçmiş, təbii ki, biz onu keçmişə uzlaşmalıyıq. Spent a variantı. 178-ci, yes, deməli, yenə biz venlən sonra təbii ki, ə, bitmiş zaman götürə bilmərik, yanlışdır. Digər variantlarsa uzlaşdırmalıyıq. Was has uzlaşmır. Richd keçmişdadi zaman, has indiki bitmiş uzlaşmır. Burada olacaq A variant. Hər ikisi də keçmişdadi zamanda. 179. If-dən sonra təbii ki, biz birincilərdə will yanlışdır, çıxırıq. Have çıxırıq. A və E variantına qaldıq desə miss indiki had keçmiş uzlaşmır, olacaq A variantı. 180-ci testə baxırıq. Deməli biz yenə də burada ardıcıl baş vermiş hərəkətlər görürük. Deməli Old man cümlədə bir mübtəda var. Hər üç fel mübtədaya aiddir. Deməli burada olacaq keçmiş sadə zaman hər üç tərəfdə D variantı. The old man entered the room, yaşlı kişi otağa daxil oldu, took off his cap, papaqını götürdü, greeted us and sat down, bizə salam verdi və əyləşdi. Demə, hərəkətlərin hər cüdə ardıcıl baş veribdi, olacaq keçmişdədi zaman D variantı. 181-ci testə baxırıq. Yenə biz burada av da təbii ki will had yanlışdır çıxırıq. Uzlaşmaya baxmalıyıq. Study indiki root keçmiş, studied keçmiş, write indiki uzlaşmır. Burada olacaq E variant yani, hər iki tərəf keçmişdə hadiz zaman. 82-ci cəsdə baxırıq. Yenə yəni, biz burada ardıcıl baş vermiş hərəkətlər görürük və cümlənin bir mübtədəsi var: we. Deməli, hər üç fel we mübtədəsinə aiddir və hərəkətlər ardıcıl baş verinə görə biz keçmiş sadə zaman götürməliyik hər üç tərəfdə. Burada olacaq B variantı. We walked through the forest, biz meşə boyunca gəzdik. Climbed some mountains, Iı, bir neçə dağları keçdik and enjoyed the fresh air və təmiz havadan zövq aldıq. Deməli, hərəkətlər artıq baş veribdi. 183-cü suala baxırıq. Yenə biz when-dən sonra təbii ki, will yanlışdı çıxırıq. Uzlaşmaya baxmalıyıq. Came keçmiş, häzindəki uzlaşmır. Was keçmiş, begins indiki uzlaşmır. Burada olacaq e variantı. comes indiki uzlaşdır. will gələcək zamandan. When my friend comes, our evening party will begin. Mənim dostum gələndə bizim axşam qonaqlığımız başlayacaq. 184-də biz burada arıcıl baş vermiş hərəkətlər görürük. Çimlərin biri mübtələc var, turistlər, e, deməli, arıcıl baş verən əgri biz hər üç tərəfi keçmişdirdiz. Amma götürməlik A variantı. Səyyahçılar otelə gəldi, e, öz yüklərini ora qoydular və e, gəzməyə getdilər. Yəni hər üç hərəkət arıcıl baş veribdi. 185 Yenə biz burada if-dən sonra təbii ki if-dən sonra biz will will yanlışdır. Çıxırıq, həddi çıxırıq. E, deməli biz C və D variantı arasında qaldıq. Desə uzlaşmaya baxırıq. Static keçmiş sadə zaman will gələcək zaman uzlaşmır. Burada olacaq C variantı. 186-da yenə biz if-dən sonra təbii ki burada villəri götürmürük. Yanlışdır. Uzlaşmaya baxmalıyıq. Work keçmiş, will gələcək uzlaşmır. Are indiki, went keçmiş uzlaşmır. Burada olacaq A variantı. 187 If-dən sonra biz təbii ki, won't, won't yanlışdır çıxırıq. Uzlaşmaya baxmalıyıq. Didn't keçmiş have-indiki uzlaşmır. Don't indiki uzlaşır. Won't gələcəklə doğrudur. Burda ocaq C variantı. Don't keçmiş hadn't, don't indiki hadn't keçmiş uzlaşmır. Yanlışdır. Növbəti testimizə baxırıq. Deməli biz burada yenə yəni, ardıcıl baş vermiş hərəkətlər görürük. Deməli cümlənin bir mübtədəsi var, balaca qız. Hər üç fel, yəni bu bir mübtədəyə aiddir və ardıcıl baş vermiş hərəkətlər keçmiş sadə zamanda olmalıdır. Olacaq A variantı. Balaca qız üzgüçülük hovuzu boyunca qaçdı, sürüşdü və qolunu incittdi. Deməli hərəkətlər ardıcıl baş verir. Qaçdı, sürüşdü və qolunu incittdi, qolunu qırdı. Deməli ardıcıl baş verdiyinə görə keçmiş sadə zaman olacaq A variantı. 89 yenə biz burada when-dən sonra təbii ki bitmiş zamandır, gələcək zamanlar çıxmalıyıq. Uzlaşma etməlik. Kim keçmiş həvindiki. Kim keçmiş will gələcək uzlaşmır. Burada olacaq P variantı. 190 yenə biz when-dən sonra təbii ki will yanlışdır, çıxırıq uzlaşmaya baxmalıyıq. Was keçmiş həzindir ki, went keçmiş, e, deməli has indiki uzlaşmır. Burada olacaq P variantı. Went, found hər ikisi keçmiş sadə zamanda. 91-ci testə baxırıq. Yenə biz ifdən sonra, yəni birinci tərəfdə will, will yanlışdır, çıxırıq, uzlaşmır. Baxmalıyıq. Make indiki went keçmiş, made keçmiş, will gələcək uzlaşmır. Burda olacaq B variantı. Make indiki uzlaşır, will gələcək sadə zamanda. 92. When nəsuru yeyib, yenə biz birinci tərəfdə bitmiş zamanlara çıxmalıyıq. Uzlaşmaya baxırıq. Opened keçmiş, will gələcək uzlaşmır. Opens indiki tried keçmiş, uzlaşmır. Burda olacaq C variantı open keçmiş uzlaşıb tried keçmiş sadə zamana. 193-cü səsə baxırıq. Before yenə yəni özündən sonra yenə yəni biz burada təbii ki will yanlışda çıxırırıq. Uzlaşmaya baxmalıyıq. Were ar uzlaşmır. Were will uzlaşmır. E, deməli ar were uzlaşmır. Burada da cavab C variantı. E, yəni indiki sadə zaman uzlaşıb gələcək sadə zamana sadəcəcə olaraq məçul növdə verilibdi. Və nəhayət 194-cü səsə baxırıq. Yenə yəni, biz if-dən sonra will yanlışdır çıxırıq. Allow indiki had keçmiş, allow keçmiş has indiki uzlaşmır. Allow keçmiş will gələcək uzlaşmır. Burda olacaq C variantı. Allow indiki sadə zaman uzlaşıb gələcək sadə zamanın. Bu qədər diqqətiniz üçün sağ olun.